मुश्किल जीना इश्क कमीना करते मुश्किल जीना इश्क कमीना Sabahın servisləri tamaşaçılar, Qurman efirdədir. Gördüyünüz kimi bugünkü Qurman fərqli bir şəkildə başladı. Oksana Rəsulovanın gözəl bir rəqsi ilə. Amma Oksana bizim verilişdə yeganə qonaq olmayacaq. Digər bir qonağımız da var. Bu barədə bir qədər sonra eləliksə bizim aşbazımız Elçin ustanı təqdim etmək istərdim. Elçin, sabahın xeyir. Elçin, bax iki qonağımız olacaq. Biz nə hazırlayacaq qonaqlarımız üçün? Birinci bizdə tost sendviç olacaq. Tost sendviç olacaq. Mən bilən qonaqlarımızın birinin xahişi ilə bax bu sendviç hazırlanacaq. İkinci qonağımızın xahişidir. Yəni onun adını az sonra özün deyəcəksən. İkinci yeməyimiz Meksikan steyki. Bu acılı olduğu üçün, amma qonaqlarımızın xahişinə yenə bunu da adsız eləyəcəyik. Amma acılı olmalıdır. Acılı olmalıdır. İndi gəl isti yeməyə qoyaq bir qırağa, bunu bir qədər sonra eləyəcəyik. Bax bu qəlyanaltı olan tost sendviç. Tost sendviçə. Nədən hazırlanır? Burada bizə mayonez, xiyar, Holland pendiri, biber, pomidor, bir də tost çörəkləri. Yəni, hər bir yerdə satışda var. Nə istifadə olunmur, nə balıqdan, sən bir şərbəni deyəndə hansı ətdir? Gəlirəm də ora. Hə, gəl də gəl.
Yəni toyuq ətindən istifadə olunur, vitrinadan istifadə olunur, can ətindən istifadə olunur. Sən nədən istifadə edirsən? Mən bu gün toyuq ətindən istifadə edirəm, bəli. Sən toyuğun can ətindən, düzdür? Hə, çox sağ ol. Elçin, onda sən başla, indi biz baxacaq, görəcəksən bunu necə hazırlayırsan. Mən isə digər qonağımızı təqdim edim, hörmətli tamaşaçılar. Böyük məmnuniyyətlə bir daha qeyd edim ki, bugünkü verişimizin qonaqları gözəl rəqqasəmiz Oksana Rəsulova, rəqqasəmiz və aparıcımız, artıq saymaq olar, çünki Lider televiziyasında Brand House verişindən bizə yaxşı tanış olan Oksana. Sabahın xeyir, Oksana. Sabahınız xeyir olsun. Gənc istedadlı müğənni, bəstəkar Elçin, indi hamı onu şipşirin kimi tanıyırlar. Sabahınız xeyir. Sabahınız xeyir, çox yaxşıyıq. Açsız, səhər bir şey yeməmsiniz ki. Azıq özdə bilsən necə. Əla, düz eləmişsiniz, elə tam yerinə gəlmişsiniz ki, mən xoşlamıram, qonaqlarım gələndə deyirlər ki, yox, səhər duranda mən nəsə yedim, qurbana gələndə nəsə yemək olar. Biz heç yeməmişik. Oksana bilir, Elçin, Oksana artıq bizim verişimizin qonağı olub bir dəfə. İlk verilişlərimizdə idi Oksana, bizim dəvətlisi qəbul edib. İlk üçüncü verilişdə, yəni ilk həftə qonağı olmuşdu. Elçini amma mən ilk dəfə burada salamlayıram. Ümumiyyətlə, Elçinə hörmətim çox böyükdür. Həmişə bax, Elçinin mahnılarını sevə-sevə qulaq asmışam. Elçin, necəsən, işləri necədir? İşlər əla, planlar da 2011-də çox gözəl planlar var. Albom inşallah çıxartmaq istəyirəm Allahın köməkliyinə. Biraz da inkişaf edib konsert vermək istəyirəm. İnşallah, inşallah. Oksana, bax, sən özün Elçinlə münasibətləri necədir? Yəni, tanışdığınız var da? Yo, tam. Yo, ümumiyyətlə, yəni, bilirəm, hamımız bir-birimizi tanıyırıq. Efir vasitəsilə tanımaq ayrı, amma şəxsi münasibətlər yəni. Bildiyiniz kimi, Elçinlə biz bir reality show-da birgə... Doğrudan maşında bir yerdə mübarizə aparmışsınız siz. Hətta axırlara qalanlardan biriydim. Elçinlə mən. Top finalçı, yəni ki, 5 nəfərin içində girirdim. Bir xanım qalmışdı və 4 oğlan qalmışdı. Mən də demişdilər ki, Oksananı çıxart. Mən də demişdim ki, Elçi, mən zəif məhlukam. Məni çıxartma qana. Yaxşı, gəl maşını qoyaq bir qıraqlara. Amma mən sənə sual verim də, Oksana da. Onlar da sən deyə müraciət edin də. Biz artıq sənlə dostlaşmışsın, bizim verişimizin qonağı olmuşsan. Oksana, Elçinə sən müraciət edərkən, bax, şipşirin Elçin adlandırsan onu. Yoxsa necə, bax, deyirlər, Elçin hansı Elçin, şipşirin Elçin? Elçin, hansı Elçin? Deyirəm ki, Elçin məsələn müğayənə də, Elçin. Hansı Elçin? Deyirəm ki, şipşirin də. Deyirəm ki, şipşirin də. Elçin, sən qıcıqlandırmır, bana necə xoşuma gəlir, yoxsa bunu qəbul edirsən özün? Yox, şipşirin əslində belə pis söz deyil ki, yəni acı deyirlər. Yox, düz deyirsən, mən bizə niyə görə soruşam? Bax, səninlə demək olar ki, bir sənətə başlayan, bax, sənin belə demək mümkünsə sənət yaşıdlarında. Bax, onlardan kimi qeyd edib, bax, Emin bədalı, vaxtı da Emin Saqqız kimi onu tanırdıq, amma bizim verişimizə gəldi, rəsmən bildirdi ki, mən istəmirəm də, mənə belə tanısınlar, bədalı, bax, Emin bədalı, indi bir dənə mahnı oxumuşam, amma siz yapışdırım ki, mənə Saqqız, belə deməyin, müraciət eləməyin. Və yaxud da Pişik Günel, hələ sonuncu maşın iştirakçısının qəhrəmanlarından biri idi, o da elə maşından söz gəlmişkən. Günel dedi ki, mən istəmirəm daha məni, bir dənə klip çəkmişdim, orada axırda Pişiyə dönürəm, yalnızca məni Pişik Günel adlandırdı. İndi mən istəmirəm mənə belə tanısınlar, Günel deyə qoy müraciət eləsinlər. Bəs Elçin özü... İndi mən də mahnı oxumuşam, yəni şipşirin mahnı oxumuşam. Hə, mən ona gətirirəm daha Elçin. Valla ondan sonra nə qədər mahnı oxumuşam, yenə də yazılıb da orada. Bax, sən özün bunu necə qəbul edirsən? Özüm yaxşı qəbul edirəm. Normal, yəni sən bunu qıcıqlandırıb eləmir də digər həmkarlar üçün. Qətiyyən qıcıqlandırmır. Mən bilirəm ki, mən biraz böyüyəndə, yaşdaşanda da şirin dayı deyəcəklər də. Amma mən deyim ki, məsələn, Elçin şipşirin də olsa, məsələn, mən bu mahnıların həqiqətində qulaq asıram və 2 dənə mahnısı var ki, hələ 3-ü də var burada, ən sevdiyi mahnılardır. Çoxsu şipşirindir, amma mən 2 dənə mahnı var ki, sənlə və tut çox xoşuma gəlir, hədsiz dərəcədə Elçin ifasında. Ona görə də, məsələn, mən ona indi deməkim ki, Elçin tut və yaxud Elçin tam sənlə. Elçin, sən ümumiyyətlə... Şirin, yəni ki, məncə şirin yaxşıdsa Elçin, şipşirin səndə. Yox. Oksana rəsmələr, bir kompliment belə, gizli kompliment gəl ya. İndi bilsən nə deyəcəklər Oksana? Oksana baxacaqlar, deyəcəklər, bax, mən misal üçün də bizim verişimizdə Oksana olanda, bilirsən də, indi dedikodu şairlər yayılmışdı ki, güyə Nami Qaraçıqlı ilə Aygün Kazımovanın ayrılmasında Oksana hər hansı bir rol olub, amma Oksana dedi ki, belə bir heç nə olmamışdı, konsept keçirmişdim, təşkil eləmişdim, həm Aygün xanımı, həm Namiqi dəvət eləmişdim, indi Namiq gəldi, hamısı da bunu başqa cür gedib çatdırdılar. Yozdular. Yozdular.
çatdırdılar, öyle ödülər, qaldım belə. İndi də deyirəm ki, yazı Aksana indi deyər Elnur Abbes. Ya, kompliment elədi Elçinə. Kompliment elədi, deyərlər ki, baxın, indi Aksana göz qoyur Elçinə. Ya, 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 biz Elçinə həqiqətən. Biz dostuq, hə, doğrudan da dostuq. Doğrudan da dostuq. Elçin, ümumiyyətlə, sənin musiqi savadın var da? Musiqi savadım bəli var. Mən İncəsənət Gimnaziyasını bitirmişəm. Yəni, muğam bitirmişəm. Ondan sonra İncəsənət Universitetini bitirmişəm, yenə də muğamı bitirmişəm. Baxmayaraq ki, pop oxuyuram, amma yəni xəbərim var, muğamdan da xəbərim var və bütün janrlarda xəbərim var. Çox gözəl. Amma sən bilirdin ki, Aksananın təhsili tibb təhsildir, düzdür? Həkim. Həkimsən. Demişdi də bizə. Hə, haçan demişdiniz. Hələ maşallah. Demişdi. Biz hamımız ümumiyyətlə uşaqlar, orada olan uşaqlar Emil Bədalovdur, sonra Ceyhun qala qrupundan, sonra Elçindir. O bütün uşaqlar, yəni hələ gənc yəni ki, deyirdim, bizim yaşda olan uşaqlar çox biz dostlaşdıq orada. Həqiqətən də, məsələn, haradasa, hələ maşallah, sonra bəlkə 2 ay biz bir hara gedirdi, hələ hamımız bir yerdə toplaşırdı, həqiqətən də. Çünki o qədər bir-birimizə öyrəşmişdik ki, bağlanmışdıq, bax belə. Hə, başa düşün, bax həmin o görüşlərdə məlum oldu ki, Aksana həm də ixtisasçı həkimdir. Ay Aksana, yeri gəlmişkən, bax bu yaxınlarda orada-burada oxuduq, baxdıq, gördük, deyirlər, səhətində problemlər var idi, sən indi necədir vəziyyətin? İndi vəziyyət əladır, ümumiyyətlə. Olmuşdu sənə, bir danışda bu barədə. O, demək olar ki, hər üçüncü insanda bir problem olandı, sadəcə böyrədə bir balaca vaspaleniyə, yəni ki, iltihabi soğuk dəymə idi. Sadəcə oyla bağlı biraz müalicə aldım, o da ki, Rusiya Federasiyasında burada yox. Amma belə də ki, indi sağ salamat, gördüyünüz kimi, Allah can sağlığı versin, 2011-ci ildə ümumiyyətlə də. Yeri gəlmişkən, bax bu Rusiyada danışır, Aksanı. Elçin, sənin səfərlərin tez-tez olur? Səfərlərim tez-tez olmasa da olur. Olur. Bax, olanda hansı ölkəyə üz tutursan? Valla, mən getdiyim ölkə, yəni 2 dənə ölkədə olmuşam, özdə onlarda biraz çox olmuşam, da ikisində olmuşam, çox olmuşam. Hansında? Türkiyədə və Moskvada olmuşam. Rusiyada, hə? Elə Aksana xanım da Rusiyada tez-tez olur və yeri gəlmişkən Aksana xanım bu Rusiyaya gedəndə son zamanlar, deməli, qabaq deyirlər, işlə bağlı gedir, indi deyirlər, bir xoş xəbər də var, yəni bu yaxınlarda Aksananın qardaşının toyu oldu, düz deyir Rusiyada. Hansı şəhərdə? Blagoveşin şəhəri. Təbrik edir yürəkdən, xoşbəxt olsun. 11 saat uçuşda, 11 saat uçuşda inanırsan. Aksana, toy necə keçdi? Toy yaxşı keçdi, biraz qardaşım mümin olduq. Bax, bizim o show biznes nümayənlərindən kimsə var idi, oturdu. Bax, Elçin gözəl səndən incindi, mən niyə çağırmadım? Çünki həqiqətən də Blagoveşin o qədər uzaqdır ki, 2 saat yarım Moskvaya qədər uçmalısın. Orada elə Damacıdavada bir 5-6 saat gözləməlisən. Yəni, sən dostlarına əziyyət vermək istəmədin. Hamısı bir yerdə nə qədə eləyir? Bir sutka. Təbii ki, mənə əziyyət vermək istəmədim dostlarıma. Yəni, təkcə bizim şovbiz nümayənəsində sən var idin orada. Rəqs elədin toyda? Yox, rəqs eləmədim. Rəqs elədim. Rəqs elədim. Nə qədər o ki var oynadı, o xəşənlədi. Yox, o sənin hind rəqslərin var. Yox, yox, oynamadım. Yox, niyə? Yox. Tanıdım. Dedin, əqibdir, yaxşıdır. Rəqibdir. Elçin, bax, qeyd elədim ki, Aksana təqdim edəndə rəqqası artıq aparacaq. Amma biz bilirik ki, sən həm müğənnisən, həm də bəstəkarsan da. Amma indi sənə bu iki peşədən, belə demək mümkünsə də, daha yaxın hansı daha yaxın? Əlbəttə ki, ilk növbədə mən ifaçıyam, yəni ki, müğənniyəm. Ondan sonra mən müəyyən bir vaxtdan sonra gördüm ki, bu məndə alınır. Mən 3 yaşından oxuyuram. 3 yaşımdan, valla. 3 yaşımdan? Hə, 3 yaşımdan. Elə sənə olaraq dil açan kimi başladım okumada. Təsəvvür edin ki, yəni ağzıma gələni oxuyurdum, amma sözlər bilmirdim, heç nə bilmirdim. Ağzıma nə gəlirdisə, onu da oxuyurdum. Amma ən azından oxuyurdum, necə ki, mən 3 yaşından dingilirdim, amam deyir. Həqi dingil, elə deyirdim, amam deyir ki, 3 yaşından, onu da sözümü kəsirəm ki, hindi rəhin, harada hindi musiqisi görəndə sırazı başlayırın oynamağa. Yəni... Hə, Ona görə də birinci sənətim mənim müğənniliyidir, ondan sonra bəstəkarlığım da var. Mənə də elə gəlir ki, pis alınmır. Özümü, valla, məndən çox başa düşən bəstəkar kim ola bilər ki? İnsanı özündən çox başa düşən heç kim ola bilməz. Aydındır. Elçin, bəs yeməklə aranı necədir? Bax, siz sənət adamları çoxlu sayda enerji itirirsiniz də, biz bunu bilirik. Gecə evə çox gec gəlirsiniz, çox yatırsınız və ayağı qalxanda təbii ki, yemək lazımdır da. Yeməklə aranı necədir? Yeməyə xoşlayırsan, yaxşı yemək. Yeməklə aram çox yaxşıdır. Ümumiyyətlə, mən sevirəm yeməyi. Bütün yeməkləri sevirəm. Amma ki, axır zamanlar gördüm ki, çox
kökəlməyə başladım, artıq çəki gəlirəm. Artıq müğənnilik vidindən çıxıram. Müğənnilik vidi? Yəni xüsusi belə status var da. Bəli, status. Doğrudan açıqam. Necədir o? Bax, mən bilirəm ki, adətən modellər, bu podiumlar çıxanlar, onlarda standart 90-60-90-dır, düzdür? Həbə bu müğənnilərin standartı nə qədərdir? Hayır ki. Müğənnilərin standartını bilmirəm, amma mən güzgüdə özümə belə baxıram, belə baxıram. Əgər biraz artıbsa, özümü biraz yığışdırıram. Yığışdırırsan. Amma bizim verilişdə çalış yığışdırma özümü. Doyunca ye, yeri gəlmişkən verilişin əvvəldə qeyd elədim ki, bax bu tost, düz deyim, qəlyan altı. Elçin, indi iki dənə Elçin arasında qaldım. Arzu yerində tutalım. Deməli belə, bax bu tost məhz Elçin Şipşirinin istəyindən irəli gəlib. Arada Cəfərov da deyə bilərsən. Elçin Şipşirini xarik elədi ki, bax bilmə. Arada Cəfərov da deyə bilərsən, istəsən. Elçin Cəfərov yəni Elçin Cəfərov, istəyən laf belə bir səhər təqdim edin. Necə istəyirsən elə dedin. Yox, siz necə istəyirsiniz, bizim qonaqlarımızın arzusu bizim üçün ən vacibdir. Deməli belə, davam eləyək. Oksana getdi Rusiyaya, qardaşın toyunda iştirak elədi, təbrik eləmədi. Xoşbəxt olsunlar. Çox sağ olun, subaylar üçün olsun, subaylar üçün olsun. Elə üç nəfərdə Elçin aşbazınızı və nəzərə. İnşallah toyunda da iştirak edin. Elə sən özün də. Mən elə özü də sizi hamızla bir yerdə subaylar üçün, biz üçün olsun. Elə geri gəlmişkən Elçin, sən bilirdin, xəbər yayılmışdı. Elə xəbəri də bax, mənim verilişimdə belə açıqladı da biraz aksanı. Bildirdi ki, bax, nişanlıyam artıq. Nişanlı Moskvada yaşayır. Biz dostuyduq. Amma indi... İndi sən fürsət olmadın. Deməli, bunların verilişində mən birinci dörd çıxanda deyirəm nişanlıyam, nişanlanmışam. İndi ikinci dörd çıxıram verilişi. Deyirəm ki, nişanlımı qaytar. Niyə ayaq sana? Doğrudan bizə ciddiyim, çünki belə xəbərləri okudum. Bir sən niyə görə mən gülürəm, çünki olsun da o qədər məndən müxbirlər bu artıq bu bir ay zamanında o qədər zəng ediblər filan bəşbəkə, niyə belə başımda sanki şişiblə bu? Yəni sadəcə biz bu dəfəki səfərimdə bir az problemlər yaşandı nişanlımla. Niyə? Çünki sizin verilişdə ilk dəfə açılır ama onu da deyim. Yəni, demək istəyirəm ki, o dedi ki, nə bilim, qal qinam burada, getmə ora, nə bilim, nə. Demişəm ki, yox, sən nə danışırsan. Axı, bizim şərtimiz olmaq səninəm ki, mən buradayam, sən oradasan. İndi bir ilə, iki ilə sən köçməlisən bura, bizim toyumuz olmalıdır burada və biz burada qalmalıyıq. Bizim şərtimiz bu olub. Sən bu şərtlərdən çıxırsan və deyirsən ki, mən qalmalıyam orada. Yəni, bu mən... Maraqlı bir seçimdir. Amma... Onu da almamaq olar. Yəqin o kişinin orada işi var, indi gücü var. Təbii ki, işi var, gücü var. Hədə o da indi tam şəkildə hamına hər şeyi atıb gələ bilməzdir. Amma sənin də burada sənətin var, işin var. Mən onu çox gözəl başa düşürəm. Ona görə də heç günahlandırmıram. Yəni ki, mən onu çox gözəl başa düşürəm ki, şıxılağıdır. Təbii ki, qıskancılıq da ola bilər onda. Mən show business əhliyəm. Yəni ki, o qədər söz-söhbətlər çıxır ki, bilirsiniz ki, qıskancılıq da ola bilər, hər şey ola bilər. Yəni, mən onu başa düşürəm. Amma biz gözəl dost qaldıq, yəni biz özümüzə, çünki biz ondan öncə də dost idik, yəni ki, biz dost qaldıq və dost gündə danışırıq, yəni hər gün. Amma artıq nişanı qaytardı. Amma artıq nişanı, bəli, üzüyü qaytardı. Sən qaytardı üzüyü. Mən qaytardı, çünki yox, alınmır. Yəni demək olar ki, Oksana üçün sənət və doğma Bakı, sevgi məhəbbətdən daha vacib. Mən amma deyim ki, sizdə deməli sevmirdir. Sevmirdir. Deməli, günah məndədir. Bəlkə siz sevmirdiniz artıq. Deməli, mən sevmirdim də. Deməli, sevmirdim. Kanyaşına, yəni demək istəyirəm ki, əgər qadın sevirdisə və sevirdisə, məncə o hər şeyi qurban verib gələ qalardı. Deməli, mən sevmirdim, ya da ki, mən sənətimi çox sevirdim, ya da özümü çox sevirdim. Kimisi, amma nalı yanı, ən azından. Sən məfərimi çox sevirdim. Həqiqətən də. Amma nə olursa, yəqin yaxşılığa doğru olar. Arzu edək ki, Oksana, sən bizi bax bu yaxın vaxtda həqiqətən ürəkdən sevindirəcəksin və Bakıda bu toyu oynayacaqsan, biz də həmin otorda iştirak edəyərik. İnşallah, amma yaxın vaxtda yox da, indi biraz mənə deyəcəklər vaxt verir qoyur. Yaxşı, biraz sənə taymağı verir, idman dilində danışaq. Amma Şəmsəddin, o qədər biz tərifləyirsən Elçindən, məni. Amma demək istəyirəm ki, mən səni demək olar ki, 4-5 məclislərdə görmüşəm sən toy aparanda. Olub, hə, indi Elçindən də olub. Çox gözəl toy aparırsan, çox hoşuma gəlir. Gəlmişkən, mən babam verilişə baxır, deyir ki, çox qəşəng yaparır verilişi. Doğrudan, ha, yəni səhəl idi. Toydan söz düşmüşkən, Elçinlə mənim tanışlığım bilsə necə olub, Oksana? Yəni, şəxsi tanışlığıma, buna qədər belə Elçini tanıyırım. Mənim bacımın toyunda Elçin iştirak elədi və mən özüm arzu edirdim ki, Elçin əmin toyda olsun. Çox sağ ol ki, bax, Elçin gəlib, vaxt tapıb əmin toya gələ bildim. Çox təşəkkür edirəm, çox sağ ol. Deməli, amma bax, Oksana barədə görsə nə qədər məlumat toplamışam, ay Elçin. Bax, ümumiyyətlə, Oksana haqqında... Oksana buradan vurur, oradan çıxır. Amma demək olmaz ki, ay Elçin, demək olmaz ki, sənin haqqında da, bax, sən də buradan vurursan, oradan çıxırsan, lakin sənin haqqında heç bir məlumat toplamaq mümkün deyil. Mən deyəcəm niyə? Buyur. Mən deyəcəm niyə, çünki Elçin...
Çok sadə, çok həqiqətən də çok səmimi bir insandır ki. İyi, mən məsələn elçini hələ indiyənə qədər bir qalmaqalda və yaxud hardasa görməmişəm, eşitməmişəm. Eşitməmişəm. Çünki bilsən nə? Bu məsələn mən xalerikəm də. Mən o qaynayıram, qaçıram ora, bura, nə bilim nə. Amma elçin yox, elçin sakit yəni melanxolikdir. Melanxolikdə olmasa da öz üzərində işləyir. Öz üzərində işləyir amma sakitcə nə? Öz kruquna belə necə lazımdır işləyir də. Mən deyim ki, çox gözəl dostları da var hədsiz dərəcədə o belə deyək də, yəni ki Rus dilində Rus dilində demək olar ki onsuz sən bizim şovbizə gələndə, sən bilirsən də onsuz taksana bizim şovbizə gələndə bu gözəl xanımı Azərbaycanlı balası kimi yox Rus rəqqasəsi kimi təqdim edirdilər. Da, da. Olub belə bir şey. Olub belə şey. Olub belə şey, amma ki indi belə şey yəni ki, açıqladım ki, Əlibaramlıda doğulmuşam, mən Əlibaramlıda doğulmuşam. Yəni ki, mən heç də rus balası ola bilmərəm. Bu barədə danışacaq, hadisələri qabaqlamayaq. Yeri gəlmişkən elə elçinin, bax, nədən elçin, bax, belə heç kimə bizim biz jurnalistlərə mənim əmkanlarına macal vermir ki, bax onun haqqında nə isə belə tapaq, yazaq, danışacaq, danışacaq. Bəlkə də görürlər, bəlkə indi bu gizlədir yaxşı. Elçin, sənə bir dənə mahnı istəyə gəlsin. Onlara elçin. Aksanla gözəl bir rəqs gəldi və davamı olsun. Super. Ondan gelsin, sonra ne olur? Yine ritmik okuyalım. Eyvah. Vaxtlar saçlarınla oynayan mənsiz qalmayan da görün hardadır Yavaşca boynumu qucaqlayan məndən doymayan görəsən hardadır Unutmayan her zaman Məni tanıyan, hisslərimi anlayan demənə hardadır Gözümdə yaş görəndə çağlayan Səssiz ağlayan görəsən hardadır Unutmayan her zaman Məni tanıyan hisslərimi anlayan demən
Çok güzel mahalında, her gün tebrikler. Ama kim yazdı bu sözleri, musikisi? Musikisi bana aitti. Aha. Aha. Sen bilmiyordun ki ölçüm bestesini. Yok, bestekarı bilirim ama yani tabi bunu bilmiyordum ki. Sözleri bizim Azer Şirin'e aitti. Aha. Bizim Azer Şirin, dostlarımızdan bir şey. Elçin, ümumiyyətlə bax. Bir qədər əvvəl də bu mahnıdan əvvəl biz danışırdıq ki, maşallah sənin haqqında məlumat toplamaq, indi maşallah deyirlər, amma ümumiyyətlə şovbiznesin qaydaları var da, yəni müğənni həmişə gündəmdə olmalıdır, çalışmalı da bunun üçün təkcə mahnı yeni mahnılar üzərində deyil, ümumiyyətlə hər hansı bir o xüsusi o fənlər var da, onlara əl atır, məsələn kimsə ortaya atır ki, öz şəxsi həyatını gündəmə gətirir ki, bax, budur. Kimsə Elçində belə, kimsə digərinə qalmaqal eləyir. Elçində isə amma heç nə belə bir şeyə rast gələ bilmirik. Nəyə görə? Nəyə görə? Çünki mən doğrudan da yaxşı baxmıram elə şeylərə. Şəxsi həyatı gündəmə gətirmək doğru bir şey deyil. Yəni, mentalitetimizə uyğun olan bir şey deyil. Bir də ki, müğənniyə lazım olan mənim kişiyə yaraşmayan bir şeydir, doğrudan da qətiyyən. Deyirsən, Aksana kimisə əlindən yığıb, Aksana kimi qoyur, ay Aksana. Yox, yox, ümumiyyətlə deyirəm, həqiqətən də kişiyə yaraşmayacaq. Yox, birazdan deyəcəksən. Birazdan deyəcək. Açılacaq, yavaş-yavaş deyəm. Müğənniyə lazım olan nədir? Valla, saç düzümüdür, onu eləyirəm, özüm eləyirəm onu da. Saç düzümü özüm eləyirəm. Saç düzümü də özüm eləyirəm. Niyə heç bir bərbərə etibar eləmişsən? Yox, etibar eləyirəm, sadəcə ondan sonra mütləq özüm əl gəzdirməliyəm, çünki ürəyim partlayar. Nə maraqlı. Geyim bez? Geyimi də özüm seçirəm. Öz zövqümü uyğun. Öz zövqümü uyğun seçirəm. Başqa nə lazımdır ki, faktura olmalıdır müğənnidə, geyimi bilməlisən, saç düzümü bilməlisən ki, seçilə biləsən adi insanlardan. Yəni, adi insanlar deyəndə biraz başqa cür başa düşülməsində, yəni biz müğənniyik deyə deyirəm. Başqa heç nə lazım deyil mənə elə gəlir. Amma Elçin, bax, bizim burada qonaqlarımız olub. Bax, həmin o qonaqlar ki, kimin adı tez-tez qalmaqallarda yayınır da. Yəni, hansısa bir müğənni digərini başlayıb nədəsə ittiham eləməyə bunların arasında qalmaqal yaranır. Və mən sual verəndə ki, nədən belə olur? O bildirirlər ki, həmin o insanlar bildirirlər ki, yəqin məni güclü rəqib sayırlar, istedadlı sayırlar. Ona görə bax, mənə belə daş atırlar, mənim ünvanıma bunu söylürlər. Deyirəm, bəlkə səni ciddi rəqib saymırlar. Ona görə bax, sənin ətrafında belə bir qalmaqallar yaranmır. Əksinə deyərdim, əksinə deyərdim. Hər halda bilirlər ki, mən musiqi savadım da var, yəni mahnı da yazıram, ifaçılığım da var. Yəni ki, hər bir janrda mən ifa eləyə bilərəm. Yəni bunu dostlarım da bilir, sənət yoldaşlarımız da bilir. Ona görə mənə ilişmirlər. Valla, mən sizə deyim ki, ilişə də bilməzlər, açıqı. Bilməzlər. Yox, ilişə də bilməzlər. O tıxtı xanda deyirək, işdə indi birdən ilişsə, nə ilə vurarsan onu? Yox, indi ilişərlər də inşallah, hacan, ilişin öz həyat, deməli, palavinkasını tapacaq. Onda deyil, onda. Onda, yəni ki, demək istəyirəm ki, toyda, yox, toya gələndə, yəni çəkiliş falan, beş məkan ki, ilişin evlənir və yaxud nəsə, onda deyə bilərlər ki, məsələn, hansısa bir... Amma məsələn, mən internetə oxuyanda... Mən tutmadım, məsələn, mən kimi, Aksana, sən... Deyirəm ki, onda da ilişə bilməzləri, təbii ki. Prosta, mən məsələn, Elçini ancaq internet saytında oxuyanda, Elçin, məsələn, flankəş oyla, bu oyla, məsələn, rəqs edib, flankəş, nə bilim, neyiniyib. Amma Elçin, hansı ki şipşirin, onu elə də qeyd edirlər, məsələn, təzə mahnı yazır. Və yaxud klip çəkdirmək üzərindədir, və yaxud Azər, ümumiyyətlə belə, ancaq bax belə şeylərmə. Aksan bu xaldır belə səndə, sərdən baxıram elə ona, bax, o hint üçün onlarında biz tez-tez görürük, o xaldır, mənası nədir? Bu mənası, mən deyim nəsə. Özü o rəngbərəng olur, bax, baxsan bir filmdə qırmızı olur, o bir filmdə göy də olur. Yox, bu rəngbərəng indi paltarana uyğun seçirəm də, indi bu qırmızıdır məndə. Yox, ümumən, bax. Amma deyim ki sizə, yəni ki, bu elə belə Ukraşinyadır, məsələn, Hindistanda onların, deməli, buddaların və onlara inandığı Allahlar, əstəfrullah. Deməli, onların üçüncü gözləri olur, üçüncü gözləri. Həmən o göz elə bir ki, alında olur, üçüncü gözdə. İndi bu göz üçüncü gözdə? Yox, üçüncü gözdə alında olur, deməli. Və qadınlar o elə bir ki, o göz sağlamlıq gözdür deyə. Sağlamlıq gözlə. Qadınlar həmişə elə bir ki, o gözü yerin, həmişə elə bir ki, bax, bu ilə örtürlər ki, o göz... Onu nə ilə yapışdırırsan? Bu, belə satılır da, bax, belə. Belə satılır, hə? Satılır, hə, ucu yapışdırır. İstənilən zaman yapışdırır da bilərsən. Da, yapışdırsan qalacaq yəni. Hə, indi qalacaq. Nə maraqlıdır. Bu Hindistanda sipariş eləmişsən sən? Bu sırf Hindistan, düz elədir.
Bizdeki bizdə rayonda kənddə belə qurban kəsəndə o vururlar belə. Vururlar, ay sağ ol, qan vururlar. Və o nəyinə mən çox maraqlıyam. O da mən çox maraqlı gəldi indi. Onun əllərdir də. Bəs düymələr necə düymələr? Yəni tatuirovkalar. Tatuirovkalar insanda olur, rəqqaslarda düymələr. Hətta mən deyim ki, sizə çox düymələr burunda olur. Hətta Allah da düymə eləyir. Amma səndə mən bax sən rəqs eləyəndə belində. Məndə belində no это временно. Hə, yəni vaxtla sinirləcək. O da nəyinsə mənasını bildirir. Heç də mənası bildirmir. O sadəcə gəncliyin bir mənfi ziyanlar deyilədim. Hə, yəni ona vaxtca vurmuşsan, xoşuma gəldi, niyə hisslənirsən də, niyə vurdun bunu? Niyə vurmuşam, həqiqətən də niyə vurmuşam? Bu haçan silinəcəkdir. Silinəcək bir ilə silinməlidir. Bir ilə. Deyiblər. Söz veriblər. Söz veriblər. Söz veriblər. O bizim bir dənə məşhur kino var, film var. Ala bala, söz veriblər, mütləq. Bizim yeməyimiz nə yerdədir? Hazırdır. Deməli belə, mən bir dənə yaxınlaşım ilkinə diqqətsiz qoymuşam və bizim aşbazı yeri gəlmişəm, fincan restoranının baş aşbazıdır. Dəyməyin ha. Yox, mütləq. Bizim özümüzə bunu ərzləyirik, qoruyuruq. Elçin usta Fincan restoranının baş aşbazı da Fincan restoranının vergilər nazirinin düz arxasında yerləşir və əgər siz hörmətli tamaşaçılar, bax bu dadlı yeməklərin dadına baxmaq istəyirsiniz, amma evdə hazırlamağa bir qədər tənbəllik edirsinizsə, buyurub fincana gələ bilərsiniz. Bizim yeməyimiz hazırdır. Deməli belə, biz bu yeməyin adı nədir? Bu qəlyanaltı, tost sendviç. Tost sendviç qəlyanaltı. Yəni yüngül bir yeməkdir. Hələ səhər əsr vaxtı. Tez hazırdır. Deməli burada tost çörəyindən istifadə edirik. Ortasına toyuq əti qoyuruq, can əti. Pomidor, xiyar. Yəni pendiri qoymadım içinə, çünki çox adam pendir yemir. Hə, yəni özləri necə istəyirlər? Hə. Yaxşı, aydındır. Onda mən bunu aparım da bizim qonaqlarımıza. Çox sağ ol. İlkin indi gələcəm bir qədər sonra biz ikinci yeməyi təqdim edəcək. Bu deməli tost qəlyanaltı sendviçdir. Yüngül qəlyanaltı eləyin, əsas yeməyimiz də bir azdan gələcək. İnan ki, acından ölürük. Ölürük. Hə, onda mən sizə mani olmayayım, siz bunun dadına baxın. Mən çünki bizim sponsorlarımızı təqdim etmək istəyirəm də, biraz fasilə götürürüz. Hə, siz də bunun dadına baxın. Deməli belə, bizim sponsorumuz Panora İnşaatdır. Panora İnşaatda bizim çəkilişimiz gedir və məhz Panora İnşaatdan təqdim edilən mətbəx mebilində biz qonaqlarımız üçün bir-birindən dadlı yeməkləri hazırlaya bilirik. Panora İnşaatda hazırlanan mətbəx mebilləri Almaniyanın aparıcı şirkəti olan Nabila Küchen tərəfindən hazırlanır. Azərbaycanda isə yalnız və yalnız bu şirkətin məhsullarını, mətbəx mebilini Panora İnşaatda əldə etmək olar. Ünvan Əhməd Rəcəbli 19R, telefon nömrələri 417-18-18-dir. Bir sponsorumuz da var, bu da Royal Fur Galeridir. Royal Fur Galeri Azərbaycanda ən böyük xəz qaleriyasına malik olan bir məkandır. Üzər Hacıbəyev küçəsi 33-35 ünvanda yerləşən Royal Fur Galeridə bir-birindən gözəl xəz malları var. 2011-ci ilin sərgilərindən, son sərgilərindən gətirilən xəzlər burada toplanıb. Almanya, İtaliya, Fransa və Yunanıstanda istehsal olunur bu xəzlər. Yeri gəlmişkən Royal Fur Galerinin bir reklam kampaniyası var. Bu da bizim qonaqlarımızla bağlıdır. Əgər bizi izləyənlər arasında Elçin Cəfərov adlı və soyadlı bir insan varsa və yaxud Aksana Rəsulova adı və soyada malik bir tamaşaçı varsa, o zaman dərhal bugün, yalnız bir gün ərzində Royal Fur Galeriyə gəl, çünki bizim qonaqlarımızla bu bağlıdır və istənilən xəz malını əldə edərək 50% ona endirim ediləcək və yeri gəlir reklam kampaniyası sizə də aiddir, hörmətli qonaqlarımız. Elçin, indi biz bilirik ki, Royal Fur Galeriyədə əsasən qadın xəzləri toplanıb. İndi ola bilər kiməsə indi hədiyə etmək istəyərsən və yaxud İndi sən axı gizlədirsən öz şəxsi həyatını da, indi bəlkə kimsə var bizə demirsən, amma hər halda bax Royal Fur Galeridən gözəl bir hədiyə edə bilərsin. İnşallah, inşallah. Sənə də bu aiddir. Malamati, Vinicio, Paiaro, Gabriel, Pisani, Gianfranco Ferri, Rendi və s. kimi tanınmış dünya brendlərinin təqdim etdikləri xəz geyimləri şəhərimizin mərkəzində elitar görkəmli Royal Fur Galeridən. Burada siz Norka, Şenşilla, Sobol kimi bahalı heyvan dərilərindən ekskluziv dizaynla hazırlanmış xəz geyimlərini əldə edə bilərsiniz. Royal Fur Galeri öz müştərilərinə kataloqlara uyğun sifariş və yalnız fərdi dizayn şəklində ekskluziv şubalar təklif edir. Digər bir sponsorumuzsa Kral kalbasa və sosisləridir. Yeri gəlmişkən bizim verilişimizin sonunda hər iki qonağımız üçün Kraldan hədiyələr olacaq. Haqqaqlı şirkətinin məhsulu olan Kral kalbasa və sosislərinin yeni bir məhsulunu sizə təqdim etmək istərdim. Bu da əla növ qəlyanaltı halal sosisləridir. İstənilən süfrənin bəzəyi ola bilər. Kral adı kimi dadı var, elə belə deyilməyib.
Bax belə. Bir qədər sonra bizim bir sponsorumuz da var, Platinum Mebel, onun haqqında məlumat verəcəm. Ancaq istərdim bundan öncə bilim öyrənim ki, bax bu yeməyin dadı sizin xoşunuza gəldi mi? Burada qeyri-adi etiraf edək ki, heç nə yoxdur üçün. Burada rahat, hər bir kəs bunu hazırlaya bilər. Rahat. Sən onu İkincisi de geçirəm, bir de. Ayaq sen bu kadar yiyorsan niye kökəlmirsən? Kökəlmirəm, yox, mən imin özləri yiyirəm. Bak, keçər görüşümüzdə de maşallah geldi. Bu kızın bir sene iştahı var. Yəqin demirsiniz bir yerde oturursun, sən bilərsən. Heç yerde yemir axı. Heç yerde yemir. Ancaq qurmanda yiyir. Tabon kimi evde deyir. Hayır, sağ ol. Birbirlərini, birbirlərini gör necə müdafiə edirlər. Gör necə birbirlərini müdafiə edirlər. Yemir. Yiyin, nuş olsun. Bu bir zarafat da əlbəttə. Hər şey sizin için hazırlanıb, siz hamının hər şeyin dadına baxmalısınız. Platinum Mebel bizim daha bir sponsorumuz. Platinum Mebel çox gözəl bir reklam kampaniyası keçirir. Gün ərzində Platinum Mebel'ə daxil olan ilk müştəri aldığından asılı olmayaraq çox gözəl bir hədiyə əldə edəcək. Bundan başqa Platinum Mebel'də İtaliyadan və Türkiyədən gətirilən mebellər toplanıb. Əsasən klasik üslubda tərtib edilən mebellər burada var. Ancaq modern üslubda olan mebelləri də tapmaq olar. Platinum Mebel'də olan mebellər yüksək ağac növündən hazırlanır, avtomobil boyası ilə boyalanır. Bu da təbii ki mebelin daha uzun müddətli olmasına təmin yaradır. Və onu da qeyd edim ki Platinum Mebel'də elə yumuşaq mebellər var ki, hətta Swarovski daşlarıyla da bəzənilib. Bu da mənə gəlir ki dəbdəbəni sevən xanımlarımız üçün maraqlı olar. Onu da qeyd edim ki Platinum Mebel'də yataq və qonaq dəsti alana inanılmaz bir şərtlərlə yumuşaq mebel təqdim olunacaq. Təşəkkürlər Platinum Mebel'ə. Qazdı ünvan Babək Prospekti 222. Bir də telefon nömrələri 050 və 055 303 80 08 eynim. Bax, bu iki operatordan nömrələrə zəng eləmək olar. 303-80-08, şəhər nömrəsi isə 012-415-66-69-da. Be loved, hey. I'm not gonna take my wild chances. İndi isə qayıdaq bizim qonaqlarımıza. Yeməyin dadı necə idi? Mən hər iki yeyirəm. Mən də yeyirəm. Mən birini yeymişəm. Aksana ucu ikincisini. Sən üçüncüsünü də saxla Aksana ucu. Hayır. Sonra küsüb gedər. Deməli, belə ikinci yeməyimiz mən indi gəlin soruşum Elçindən nə olacaq? Hansı Meksika mətbəx olacaq Elçin? Deməli, belə yeməyin adı nədir? Meksikan steak. Meksikan steak olacaq. Steak adətən Amerika mətbəxinə, İngiliz mətbəxinə, İngiliz yoxsa Amerika? Hər bir mətbəxdə var. Dövülmüş ətdi də, yəni steak. Heç kimi tərcümləndirmək olmaz. Sən elə ki, biz tərcümlənək. Nəzərə alıb, belə edirik. Nə olub deyəm şəraitə? Sən indi istəyirsən, demək ki, panora inşaatdan təqdim edilən mətbəx mövünün şəraiti yaxşı deyil. Şərait hazırlanması yox. Qonaqlarımızın. Qonaqlarımızın şərti. Yəni, sarımsaqlı yemir, acılı yemir. Aydın bəy, deməli belə. Biz məcburuq ki, bunu içində pişirək. İçində pişirək. Bəli, bu adətən... Sarımsaqlı yemirsiniz, niyə? Sarımsaq? Hələ günün başlanır. Çəkilişimiz var axı. Hə, gün indi başlanıb, ona görə deyirsiniz. İndi başlanır, təbii ki. Bundan sonra elə... Əslində sarımsaqı mən xoşlayıram. Mən də çox xoşlayıram. İştah gətirir, nə bilim, əladım. Həkəm, bugün yiyəsiniz. Saqqızı doldurasız ağzınıza. Xeyir eləmir, xeyir eləmir. Xeyir yox. Sınamısan yəni. Da, sınamır. Deməli belə. Sarımsaq içinə qoyulur. Sarımsaq içinə qoyulur. Əti deşilir, sarımsaqlar içinə gəlir. Amma tut sarımsaq gəlir. Aydındır. Yəni bu sarımsağın dadı yox, amma qoxusunu özündə çəkir də bu ət. Deməli bu can ətindən hazırlanır steak. Bəli, can əti. 2 nəfər üçün neçə qram can əti lazımdır kifayət edər? Bir nəfər üçün 160 qram. Bir nəfər üçün 150 qram eləyir. Yox, 160-180. 160-180 arası. Yəni ondan az olmaz. Sonra nədən? Yəqin tərəvəzlərdən istifadə olunacaq. Bəli, acı bibərdən istifadə acı bibər, olunur. Meksika mətbəxidirsə mütləq acı bibər olmalıdır. Pomidordan, bibərdən. Pomidor, bibər. Və pendirdən. Və pendirdən. Mayonez lazım olmayacaq ki bura? Xeyr, mayonez ancaq steykin hazırlanmasında bizə lazım oldu. Düzdür. Steykin yox, tost sendviçin. Sendviçin, düzdür. Düzdür. Elçin. Bəli. Yox, şipşirin Elçin. Cəfərov. Cəfərov, bəli. Belə bir hərqdə yiyə. Cəfərov, mən. Deməli belə.
bu Şeron qrupunda haqqında danışaqda belə demək mümkünsə ilk addımların Şeron qrupunda oldu da böyük səhnədə də. Yox. Yox. Ondan qabaq 2003-də mənim albomum çıxdı. Yəni sol albom çıxdı. Hə, sol albomum çıxdı. Bəs Şeronu necə dəvət aldın sən? Şeronu o vaxtı qrup dağıldı. Birinci Şeron dağıldı. Və mən özüm əlaqə saxladım Rüstəmlə. Gəldim. Biz tanış idik. Özüm əlaqə saxladım. Rüstəmə dedim ki, bəs bizim qrupun rəhbəri Rüstəm Zeynalı. Bəs gəlim qulaq as, gör necədir. Elə ağzımı açmışdım ki, dedi ki, əla. Kifayətdə əla qəbul oldu. Birinci mən qəbul oldum. Ondan sonra Yaşar, ondan sonra Sənan. Yəni, Şerona belə gəlmişən. Amma sonradan Şerondan ayrıldın və bu yaxınlarda demişsən ki, Şerondan dəvət alsam belə yenidən qayıtmaq istəməzdim ora. Niyə? Yox, qayıtmaq istəməzdim niyə? Çünki artıq mən solo, mən arzum olub da, yəni əvvəldən solo oxumaq. Ondan sonra qrupda da düzdür, çox qəşəng işlər görmüşük, özümü orada da daha göstərə bilmişəm. Amma solda bu, mənim üçün solo daha vacibdir də ona görə. Mətbəxtə xanım olanda gör nə gözəldir. Sağ ol. Yox, yox, yox. Sən özün. Bu da qırmızıdır, hə? Bu da qırmızıdır. Bu da qırmızıdır. Bu hamı qırmızıdır. Bir dənə elçinə xəbərdar eləməmişdir, yoxsa elçin də qırmızı gedir gələrdir. Amma elçin, mən bax, bu haqda məlumat toplayanda mənə nə gəldi ki, sən qrupdan bir qədər incili ayrılmışsan. Bax, bir müsahibəndə bildirmişsən ki, mən hətta, bax, qeyd elədiyin Rüstəmin sağ əli sayılırdım da, qrupda da, düzdür. Bax, bu sağ əli sayılanda bu nə mənası daşıyır? Yəni, bax, yəqin o paranın bölünməsində sənə daha çox üstünlüyü verilirdi. Yox. Yox, paranın bölünməsində yox. Amma ki, həm yaşca böyüydüm uşaqlardan. Həm də ki, stajım böyüdü uşaqlardan, ona görə də Rüstəm işin deyirdi, məsəl üçün deyirdi ki, filan şey eləmək lazımdır və özü çıxıb gerdi, öz işlərini dalıyacaq. Mən dururdum uşaqlardan. Yəni, həmin işlərə tapışırılırdı. Mənə tapışırılırdı, mənə də deyirdi ki, nə problemi olsa mən sənin söhbətimi eləyəcəm. Ona görə də mən onu demək olar ki, sağ əli sayılırdım. Ay, Elçin, indi bax, solo kariyaraya başladın da, solo kariyaraya... Özdə ki, bir dənə şey məqamı qeyd edin. Orada, yəni, mən yeganə insanam ki, qrupdan, yəni müğənnilər arasında, qrupdan... Şironda. Hə, qrupdan əl görüşüb ayrılmışam. Yəni ki, kişi kimi əl görüşüb ayrılmışam. Nə, bizim aramızda heç vaxt incəli olmayıb. Qanqaraçılıq olmayıb, yəni. Qanqaraçılıq olmayıb. Yox, Elçindir, mən yeganəyəmi. Yəni, orada ümumən qrupda yəqin qanqaraçılıq olub. Amma kim necə ayrılıb özləri bilər. Özləri bilər, amma Elçin bildirir ki, mən hamısıyla dost kimi bir qardaş kimi ayrıldım. Mən dedim ki, mən indi mən onu özümdə hiss eləyirəm ki, mən çıxsam nə isə eləyə biləcəm. Mən onu indi hiss eləyirəm. Bəlkə nə vaxtsa hiss eləyə bilməyəcəm onu. Bunu dedim Rüstəmə. Mən amma məsələn Elçini heç qrupda görürəm, mən hələ solo solist kimi görürəm. Mən qrupda məsələn Elçini... Orada da diqqət çəkirdim, əslində qrupda da diqqət çəkirdim. Niyə? Çox qəşəng yalan. Çəkirdi, amma məsəl üçün Elçinin boğazı var, o həqiqətən çox gözəlidir. Mən bir, demək olar ki, Elçini harada tanımışam, bir layihə var idi, hansı yeri kanalımızın birində. Demək, mən yuxarıda məşq eləyirəm, hindi rəqsləri məşq eləyirəm. Aşağıda da ki, repetisiya gedir, elə bir ki, layihədə demək Elçin gəlib dəstə olmağa, hansısa bir uşağa və onunla oxuyur duet. Hansısa mahnı oxudu, elə gözəl oxudu, canlı oxuyurdu da. Mən qoydum, bu kimdə oxuyalım? Deyirik Elçin, deyirəm, hansı Elçin? Mən təzə-təzə gəlmişdim, 2 il bundan qabaq et, 2 ili söhbət edim. Təzə-təzə gəlmişdim, heç kimi elə tanımırdı, deyirəm ki, şipşirin Elçin. Deyirəm ki, hansı şipşirin Elçin? Mahnını qulaq asmamışam, bilmirəm, axı tanımıram. İndi düşmüşəm aşağı, bu simasını görürəm, deyirəm ki, bu oğlanı mən televizorda görmüşəm. Görmüşəm televizorda, onu da tanıdım, amma mən onun səsinə çox valiyyələndim, həqiqətən, səsinə valiyyələndim. Çox sağ ol, mənə çox tərif edirsən. Yox, tərifdən səbəbət gedmir, dostluğumuzdan irəlidir. O dəfə biz Emil Bədalovla müsahibə aparanda deyirək ki, bir-birimiz təriflidir, əməs deyiniyə biz bir-birimiz tərəfləməliyiz. Mən bildiyimə görə, bax məndə olan nəlumata görə, deməli bizim indi bu show-biznes əhli... Müsəkdən istifadə edim, yiyim də mən? Hə, əlbəttə yiyim. Buyur.
Deməli, bax bizim bu show business əhli bu asudə vaxtlarını müxtəlif keçirir də və elələri də var ki, belə bir oyun var, mafiya. Hə, əsasən orada nə lazımdır, nə bacarıq lazımdır? Yalan danışmaq bacarığıdır. Bax mən də bildiyimə görə bax sizin o dostlarınız var ha. Siz bir yerdə tez-tez oynayırsınız bu oyunu. Yox, məsələn Elçi mən biləm ki oynamır oyunu. Amma bəzi show hələ show business. Elçi nədən oynamır? Yəni yalan danışmağı bacarmır, ona görə oynamır oyunu. Mən doğrudan yalan danışan biriyim. Mən əvvəl o qədər yalancı olmuşam. Mən bunu hər yerdə deyirəm və çəkinmirəm. Əvvəl o nə vaxt? Əvvəl yəni məktəb vaxtı. O yaş dövrü dəyişən vaxtı. Yəqin sonra valideynlərdən kimsə onu yığışdırıb elçinə. İndiyə kimi yalan danışa bilmir. Hə. Doğrudan çox yalan danışmışam. Mən 180 dərəcə dəyişmişəm də. Nə dəyişdirdi sən ayrıca? Vallahi tapa bilmirəm nə dəyişdirdi. Amma doğrudan elə dəyişmişəm ki, təsəvvür edin ki, uşaqlar nəsə zarafat eləyir dostlarımızın arasında. Nəsə zarafat eləyirlər. Bilə ki, falan şey belə olmuşdu ya. Hamısı deyir, ha, olmuşdu, olmuşdu. O inanır. Və son məqamda mənə gəlir, məndən soruşur. Özümü narahatsız eləyirəm. Elçin, doğrudan olmuşdu. Qalan belə mən necə deyim, yalandan ey olmuşdu. Ona görə indi alınmır. Amma aksanı necə? Danışa bilir yalan. Yo, oyunda oyundur, biz oynayırıq. Amma mən bir şey dedim, orada həmən o mafiya oyunda, mənə mafiya düşəndə. Dayı, yalan danış, danışma, o oynamışım. Oynamışsınız deməli. Oynamışım bir yerdə. Yalan danışma. Yalan danışma, oynamıram. Yo, bir dəfə, iki dəfə oynamışım. Yəni, hələ show business ancaq əhli idi orada. Ancaq Zamiq var idi, mən var idim, Elçin idi. Sonra kimlər var idi? Deməli, Emma xanım var idi, Sevda xanım gəlmişdi, deyəsən, çox adam var idi orada. Deməli, oynadıq, yəni, mafiya olanda, mən mafiya kartı düşəndə, mən yalan danışıram, nə qədər deyəcəm ki, mən mafiya deyiləm, mənə heç kim inanmır, mən sırası oyundan tərk edir, ona qədər deməli, mən yalan danışıram. Hələ oyundan danışırıq, oyundan danışırıq, amma unutmayaq ki, bizim bugünkü qonaqlarımızdan biri gözəl rəqqasədir. Bu Aksana xanımdır və Azərbaycanda hind rəqslərini ən gözəl ifa eləyən xanımlardan biridir. Aksana xanım, bəlkə bizi bir də sevindirəsiniz. Amma mənim bugünləri sizə sürprizim var. Nə sürprizim? Sürprizim çox gözəl. Deməli, birinci rəqsdən demək istəyirdim biraz, məlumat. Doğru mu, nə rəqs idi elə? O rəqsi mən bəst elədi, İşq Kamina. İşq Kamina. İşq Kamina. O nə deməkdir? Vəfasız məhəbbət. Baxsa, amma siz elə rəqs elədiniz ki, vəfasız məhəbbət olsun. Hələ vəfasız oldu axırda, mən qaçdım getdim ondan, hələ vəfasız oldu məhəbbət. Hələ qaçdım. Bravo üçün. Rəsul Safiyevdən o çıxış oldu və bu rəqs sırf mənim bəst elədiyim rəqsdir və indiki sürpriz mənim ikinci... Bu gənc sizin tələbəniz idi. Bəli. Çox sizdə tələbə. Tələbə demək ki, 6-7 var. Mənə hamı soruşur ki, niyə tələbə? Deyirəm ki, mən istəyirəm, çox adam istəyir ki, gəlsin rəqsə öyrətsin. Amma mən seçirəm. Çox belə qaprizləm. Nəyi nəzərə alıb seçirsiniz? Yox, mən nəzərə alıram ki, görəsən bunda duyğu var, ritmə uyğun nəsə oynaya bilərmi. İmminə duyğu hindrəksələ, çünki hindrəksələ çox çətindir. Məsələn, Rəsul hindrəksələni sevir, hind kinolarını sevir, hind aktorlarına maraq göstərir. Onda ritmə özü də oxşuyur. Məsələn, onda ritmə düşür, demək olar ki, rəksdə. Başa düşürsünüz. Pis oynasa da, yaxşı oynasa da məsəl üçün, amma ritmə düşür. İkinci mən tələbəm, Elvira çıxam, mənim çox gözəl qızım. Sizin qızınız? Yox, dedim, mənim qızım deyirəm, belə 14 yaşındadır. Amma ki... Bacınız dinləyin də, sizin nə yaşınız var ki, deyirsiniz qızımız? Neçə yaş verərsən mənə? Mən 18. 18! Ona görə təcrübləndim də, qızınız 14 yaşında. 10 yaş, düz, sən səhv dedin. 10 yaş? 10 yaş. Düz 10 yaş sərf dedim. Demək olar ki, yəni ki, mənə də tələbəmdir və mənim bəst elədiyim rəqsi onlar oynasın. Əlbəttə olar. Onda siz oynamayacaqsınız. Yox, mən oynamıram. Biz baxaq. Gəlsin, biz baxaq. Biz baxaq Elçin, hə? Elvira Allah verdiyiva. Amma... Buyursun bura, Elvira Allah verdiyiva. Aksana Rəsulovanın ən istedadlı tələbələrindən biri. Biri.
चेहरे वाले दिल वाले पेटे वाले तो चार महीने में वो मेरे होने वाले तो रानी चेहरे वाले दिल वाले पेटे वाले तो चार महीने में वो मेरे होने वाले वो पत्थर गिर दीवाने तो चार को जान न माने ओ दीवाने ओ दीवाने ओ दीवाने ओ दीवाने ओ अल्लाह अल्लाह मेरा दिल धड़के अल्लाह अल्लाह तेरे लिए तड़पे Aksan Rəsulovanın kızı idi. Onun ifasında gözəl bir rəqs gəldi. Xanımın adı nə idi? Elvira Allahverdiyeva. 14 yaşında. Allah Verdiyeva 14 yaşında. Təbii ki bu bir zarafatdır. Sadəcə Aksana xanım elə təqdim elədi. Aksana xanımın tələbəsidir. Bax belə gözəl bir rəqs gəldi. Biz indi gəlin keçək masa başına. Artıq ikinci yeməyimiz hazırdır. Siz keçin əyləşin. Mən isə burada Elçindən. Yəni usta Elçindən, aşpaz Elçindən. Hər ikisi də ustadır. Hər ikisi ustadır desən. Hə, aşpaz Elçindən. Elçin, bu Meksikan sayağı steykdir. Deməli, bunu hazırlamanız üçün 150, 160, 180... 180 qram. 180 qram ət, can əti. Bir nəfərə, bəli. Sarımsaq içində qoyulur, yəni ət deşilir, sarımsaq yerləşdirilir və qızarır. Sonra üzərinə bu acılı olur deyə çox istiyot vurulur. Meksika mətbəxdən onlar acılı olur. Yəni sarımsaqdan əlavə etsində üzərinə çox istiyot vurulur və soslardan istifadə olunur. Hansı soslar? Balizamik sos, soya sos, bəli, ət soslarından istifadə olunur. Yəni, bugün biz onları vurmadıq. Qonaqlarımızın xayişini nəzər alırıq, aydındır. İndi nə vaxtsa mən elə düşünürəm ki, Elçin gələn verişəmizin birində əsl qayda ilə bunu acılayarak. İnşallah. Yaxşı məməzim? İnşallah. Elçin usta fincan restoranının baş aşpazıdır, bir daha bunu xatırladım. Bu isə bizim yeməyimizdir, Meksikan sayağı steak. Buyurun, qonaqlarımız bunun dadına baxa bilərlər. Bunun dadına baxarız. Buyurun bizimlə Elçin Şipşirin və yaxud da Elçin Cəfərov. Və Aksana Rəsulovada. Aksana biz verişimizdən əvvəldə gözəl bir rəqs gördük və indi Aksananın tələbəsinin həmin birinci rəqs də tələbəsinin idi. İkinci rəqs də isə sırf olaraq tək solo tələbəsi. Onlar açıqlama verim, onlar. Buyur Aksana. Bəzi, deməli, rəqqasələr. Demək olar ki, bəzi rəqqasələr deyirlər ki, ay, nə bilim, peşəkarıqdan söhbət atırlar, filan məşbəkə, mən heç nə deməyəcəm.
heç nə deməyəcəm. Yəni ki bəzi rəqqasələr, yəni şoubizdə olan bəzi rəqqasələr, bəli. Məsələn, tutalım ki mən oğlanla oynamışam. Bu oğlan sırf mənim yanıma gələndə mənim heç də xoşuma gəlmədi rəqsləri. Mən dedim ki, sən elə oyun, əgər mənimlə çıxmaq istəyirsənsə televiziyaya məsələn, sən oynamalsan mən istədiyim kimi. Ay, yəni bu həmin o tələbən bundan qabaq hansısa bəli, rəqqasənin kimin yanına gəlib? Ya İlham rəqqası, rəqqas. Rəqqas. Onun yanına gedirdi və Fatimə deməli rəqqasəmiz bizim dedi ki, deməli bu oğlan оказывается, haçansa bunun qrupunda oynayıb. Fatimə. Fatimənin qrupunda oynayıb deməli. Və deməli indi biz oynayanda o televizorda görüb, çünki bu rəqsi biz burada birinci dəfə oynamırdıq. Demək, oynamışıq ayrı bu rəqsi ayrı kanalda yəni, da. Yəni, bu deyişimizin lap əvvəlində gedən rəqs. Bəli, bəli, bəli. Hələ lider kanalında da oynamışıq. Rəhim Rəhimlinin verilişində də oynamışıq bu rəqsi. Və deyib ki, bu oğlan hətta mənim qrupumda olub. Və bunlar mənim, deməli, dvijeniyalarımı uğurlayıb. Hərəkətlərimi uğurlayıb. Mən də buradan demək istəyirəm ki, mən bilmirəm kim kimin dvijeniyaların hərəkətlərin uğurlayır, amma onu bilirəm ki, hələ ilk öncədən, bir neçə il bundan qabaq, mənim hərəkətlərimi uğurlayan insanlara buradan salamlar deyirəm. Və demək istəyirəm ki, açıqlamaq, dedi ki, mənim qrupumda olub, həmən oğlan. Amma açıqlamadı ki, niyə axı o qrupdan gedib? Niyə gedib? Siz açıqlayın da. Mən açıqlayacam, niyə o qrupdan gedib. Xoşuna gəlməyib təbii. Xoşuna gəlməyib, yəni ki, bəlkə həm də xoşuna gəlməyib. İndi onun özünə lazım soruşmaq, xoşuna gəlib gəlməyib, bilmirəm. Amma ən azından, mən Rəsulun sözlərindən biləm ki, o ən istedadlı uşaq idi. No, o gələndə mənim yanıma dedim, bu nədir? Yox, siz dediniz ki, açıqlayacam, açıqlayacam. Açıqladım da bunu da yandı ki, dedim ki, bu nədir? Bu nə rəqsdir sən oynayırsan? Mən dedim ki, belə oynamaq. Əgər sən belə oynayacaqsansa, mənə onda oynamayacaqsan sən. Mən istədiyim kimi olmalıdır. Çünki hin rəqsin qadası və qanunu var. Maraqlıdır, maraqlıdır. Ancaq, Aksana, indi icazə versən, keçərik Elçinə. Bağışlayın, bağışlayın. Ümumiyyətlə, bax, Elçinə biz danışırıq. Elçin, son zamanlar, bax, bizim bu gənclərimiz, sənə də indi onların sıralarında təbii ki, qeyd etmək lazımdır. Çünki sən ən azı bizim bu gənc müğənnilərimiz arasında ən istedadlılardan biri sayılırsan. Həm musiqi bəstəliyirsən, həm də təbii ki, özün mahnı ifa edirsən. Bax, bu Avroviziya televiziya müsabiqəsi var, musiqili müsabiqə. Hamı ona can atır. Amma səndən elə ki, bax, belə istək, arzu yoxdur. Bəlkə sən də özünü sınıyasan. Valla... Hər il müxtəlif şərtlərlə, bax, düzdə bu seçim turu keçirilir. Bu dəfə də müxtəlif, amma biz görürük ki, olduqca istedadlı uşaqlar var. Düzdür, yəni ki, hamı istəyər ora geçsin, yəni orada iştirak eləsin. Amma məndə bir, içimdə belə bir his var ki, mən nəsə istəmirəm. Yox, alınmayacaq, yox. Nəsə istəmirəm mən gedim o müsabiqəyə. Səbəbi nədir? Nə bilim, valla, mən elə gəlir ki, mən... Bax, mən deyim də, İlkin açıqda, səbəbi nə ola bilər də? Bax, adim idmançılarda hansı yarışa qatılmaqdan yanılırlarsa, öz güclərinə tam arxain deyirlər. Və yaxud da düşünürlər ki, orada məndən güclü rəqiblər var, öz reytingimi qoruyun, bax, boksçularda adətən də, bax, belə. Yox, mən bilirəm ki, mən, yəni ki, müəyyən vaxt dərsində hər bir şey öyrənə bilərəm. Siz rəqsindən tutmuş, Aksana da yanımda da öyrənəcəyim. Yox, həqiqətən də öyrənmələr. Rəqsi də öyrənərəm, yəni ki, lazım olan musiqini də yazaram da, ifa eləyərəm də. Amma ki, bu mənim içimdən gəlmir ki, mən gedim o müsabiqədə. Özümü elə ki, görmürsən. Özümü görmürəm, hələ ki, yox, ümumiyyətlə, mən elə gəlir ki, mənim üçün biraz düz yaşım o qədər çox deyil, amma mən elə gəlir ki, mənim yaşım... Yəni, Elçin ölkə xaricində çıxmaq istəmir də, bax, yerli şovbizizlə kifayətlənir, belə başa düşünürlər. Daha, necə deyim, yaxşı da yox, biz necə, hamısı yaxşı dəsində. Sənin üçün daha rahatdır. Başqa cür müsabiqələr olsa, başqa cür müsabiqələr, yəni, orada daha çox səs göstərmək lazımdır, daha çox, nə bilim, musiqiyə, sənətə daha üstünlüyü verəcəklərsə, Mən o müsabiqədə gəlib iştirak eləyərəm. Ay, sağ ol. Aydındır. Və Elçin, sənə bir sual verim. İndi bir də gördün ki, belə bir müsabiqə qatıldın da, ölkə xaricində də, beynəlxalq müsabiqəyə tanındın, orada da
Sən bax bu şipşirini saxlayacaqsan. Məsələn bax ingiliscədə very sweet. Elçin very sweet. Yoxsa deyəcəksən yox, kifayətdir, kifayətdir. Şipşirini burada dedilər. Ora da gələcəm, deyəcəklər very sweet gəlir. Yaxşı deyil. Məncə o Elçin Cəfərov. Yəni aksan ama bence very sweet. Nəsə belə ayrı, nəsə standartdan çıxmaq lazımdır və nəsə nəsə yenilikdir. İngiliscə danışa bilirsiniz də hər ikiniz. Mən demək olar ki normal başa düşürəm və normal. Mən də başa düşürəm amma danışmaq biraz normal. Orta. Mən danışıram. Orta. Elçin darıxmısan? Yaxşısa, yeməklərin öz təşəkkürümüzü bildirmək istəyirik. Çünki mənə elə gəlir ki, bizim qonaqlarımız bu yeməyin dadına baxdılar. Mən macal vermədim onlara nəsə desinlər bu yeməyin barədə. Amma əgər hər hansı bir irad bildirmirlərsə, deməli normaldır, ən azı normaldır yemək olar. Yemək olar, sadəcə elə bir ki, ət biraz şirinlik verir. Mən də yiyim də. Sən danışmaq, görsən nə qədər danışmaq. Bax, mən ikinci deməli kusoku götürürəm. Bilmirəm, bu acılıqdan irəli gəlir. Yoxsa, amma mən xoşuma gəldi. Şirinli belə dad verir, deyir soğustan da. Sən bilirsən də, Aksana yemək hazırlaya bilmir. Aksana... Mən köçənlərin qonağımız olanda soğuşmuşum. Bəs sən necə? Bütün gün rəqs edir bu adam. Sən hazırlaya bilirsən yemək? Mən yox, məndə bir abısılıqdır. Neynəmsən? Axırıncaq nə hazırlamışsan, deyirsən yanıb. Yox, yemək verilişlərinin birinə çıxmışdım. Və orada qonaqların qabağına... Nəticədə güya ki sup idi, nəsə ətlər qurumuşdu, şorba yadımdan çıxmışdı, qalmışdı, su qaynamışdı, qutarmışdı, ətlər dibində belə qalmışdı, 4-5 dənə. Onu yedilər sonra? Onu yox, onu yiyərlər. Sonra pirov pişirmişdim, əlimdən düşmüşdü yəni. Əlimdən pişirəm, baxmışdım ona mən. Baxmışsan ha ki? Nəyəsə, yəni yemək pişirəm. Amma Aksana biz bilirik ki, yemək pişirməsə də yemək xoşlayır. Gəl dostlar haqqında danışaq da Aksana, bax. Maşallah, sənin haqqında məlumat toplamaq o qədər də çətin deyil də, nəinki Elçin haqqında. Deyirlər, bax bu yaxınlarda hansısa bir yaxın dostundan Aron deyib və özün də bildirmişsən ki, bu şovbiznes adamıdır, ancaq onun adını açıqlamaq istəmirəm. Bəlkə bugün açıqlayarsan kimdir? Yox, açıqlamayacaq. Yox, açıqlamayacaq. O da nədən deyib? Siz niyə? Çünki dostum olub və insaniyyətindən yaxşı, çox yaxşı insandır. Yəni ki, dostum olub neçə illər. Ona görə də açıqlamaq istəmirəm adın. Sadəcə bu insana... Demək olar ki, inanım bitir. O qədər də, bax, qeyd elədini, bir neçə ildir biz tanışıq, filan peşməkən, sənin ətrafında o qədər də çoxlu insanlar deyil axı, kimi ki, sən bir neçə il tanıyırsan da, özü şov biznes nümayəndəri. Mən 2 il yarım gəlmişəm, 2 il yarım. Yəni, mənə gəlir ki, artıq elçin də başa düşür kimin haqqında söhbət gedir, mən də. Təmin eləmək olar, yəni bir qədər şov biznesə yaxın insanlar. Yəni ki, mənim təbii ki, sıx dostlarımın arasında, yəni ki, o dostlardan biridir, demək olar ki, amma xaiş edirəm, açılanmayaq. Açıqlamayaq, artıq bir çoxları bana düşdü yəni. Onun problemi yoxdur, yəni başa düşən başa düşür. Biraz deyirəm, bax bu şov biznesi elə çağırmışsınız ki, üzə. Biraz şov biznesi başa düşən adam, bax yaxın olan adam bilirək kimdən söhbət gedir, nə söhbət gedir. Əslində ayrı-ayrılıqda, məsəl üçün, mənim üçün Aksanam da yeri var və o insanın da yeri var. Doğrudan xətirəm, çox istəyirəm. Sadəcə anlaşılmazlıq olub, mən belə deyərdim. Sadəcə anlaşılmazlıq olub, həqiqətən də. Ona görə də mən, yəni, bəlkəm də barışdıq. İnşallah, niyə də yox? İnşallah, niyə də yox? İlk addımı görsən Aksana. Yəni ki, mən deyirəm, bəlkəm də barışdıq, hətta hər şey ola bilər. Yəni ki, bu həyatdır, mən heç də deyə bilərəm. Bəs günah kimdə idi? Onu deməyəcəm. Vəli, özündə də var nəsə. Elçin, darıxmısan mənim əzim? Hələ ki, yox. Amma Elçinə baxmaq istəyirik. Heyif, istəyirik elə. Heyif bizə ayrılan vaxta getdikcə başa çatır. Amma mən istəyirəm ki, Elçindən mahnı gəlsin. Mahnı gəlsin, mənim sevimli mahnı. O xayət edirəm, o mahnını mənim üçün. Hansı mahnı da Elçin? Tut. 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 Əlbəttə Elçin oxuyacaq, amma heyif ki, bizə ayrılan vaxt da başa çatır və mən düşünürəm ki, məhz Elçinin babu ifası ilə bugünkü verilişimizə biz yekun vuraraq. Sonda bir daha bizim sponsorlarımıza təşəkkürümüzü bildirmək istəyirəm. Bu Panora İnşaatdır, Royal Fru Galeridir, Platinum Mebildir. Söz verdiyim kimi, kral kalbasalarından sizə hədiyələr də olacaq.
Bak bu kral adı kimi dadı var. Uşaqlar ölürler acından. Çok sağ olun. Ki sizin yaxınlarınız da bunun dadına baxıb. Ancaq və ancaq bundan sonra kral məhsullarını əldə edəcəklər. Pakan Food şirkətinin kral kalabasılarının ənənəvi üsulla hazırlandığı sexdəyik. Bugün sexin texnologu Süleyman müəllim bizə Lyubitselski növü haqqında danışacaq. Onu da qeyd edək ki, kral kalabasıları 3 cür Lyubitselski kalabasa növünü hazırlayır. Bunların dadında fərq var mı Süleyman müəllim? Bəli, bunların üç növündə dadında da fərq var. İş tərkibləri demək olar ki, eynidir. Hamısında əla növdə malati, donuz əti istifadə olunur. Lyubitselskilərdə məxsus şpik istifadə olunur. Onun zahiri görünüşünə görə. Bu növlərdən həm də Lyubitselskinin ilk dəfə olaraq hissə verilmişi də var. Onun da özünün bir məxsus dadı tamı var. Həm də bunlar azı isə uyğun olaraq hamısı iş tərkibi istifadə olunur. Çox sağ olun Süleyman müəllim. Hörmətli tamaşaçılar, siz də bu kalbasaların dadı ilə tanış olmaq istəyirsə, buyurub bizim mağazalardan və marketlərdən bu kalbasa növlərini ala bilərsiniz. Mənim əzizlərim, sağ olun, var olun ki, bax, bu səhər saatlarında vaxt tapdınız. Mən çox gözəl anlayıram ki, bax, siz sənət adamları üçün səhər durub gəlmək. Necə böyük bir əziyyətdir, hətta qurbandır, bax, bu yuxunuzu haram etmə. Amma təşəkkür edirəm ki, gəldiniz. Biz təşəkkür edirik. Arzu edirik ki, növbəti görüşlərdə, növbəti buraxışlarımızda da sizi görək. Elçin, sənə öz təşəkkürümü bilirəm. Fincan İslamın baş aşbazı bugün bizimlə idi. Və sonda geyimimə görə Levi's gənclərinin ən sevimli brendlərindən olan bu mağazaya təşəkkürümü bildirəm. Google 18 ünvanda yerləşir bu gözəl mağaza. Gəlib siz də özünüzə dəbdəbəli geyimlər əldə edə bilərsiniz. Mən səsə özümüzü tuturam, hörmətli tamaşaçılar. Sağ olun ki, bugünkü səhəri siz bizimlə açdınız və sondan Elçin Şipşirindən, Elçin Cəfərovdan gözəl bir mahnı gələcək tut və görək bu mahnı ərzində Oksana Rəsulova söz verib ki, rəqs eləyəcək, Elçini Şipşirini tuta biləcəkmi? Hələlik bu qədər. Qurbanı izləməyə də davam edin. Bugünden yansın sakla korkular çıkarsın başımdan ağlamasın.